Koronavirusa yoluxan şəxs nə qədər tez aşkar olunsa, onun izolyasiyaya alınması müsbət nəticə verər. Azərbaycan da bu baxımdan təqdirə layiq addım atmış oldu. Bunu Ümumdünya Səhiyyə Təşkilatının Azərbaycandakı nümayəndəsi Hande Harmancı keçirdiyi onlayn briefingdə deyib. O qeyd edib ki, karantin rejiminin vaxtında elan edilməsi də yoluxma sayının azalmasına təsir göstərdi. Eyni zamanda ölkəyə gələn şəxslərin tək-tək yoxlanılması və virusun aşkar olunduğu şəxslərin ayrılmış xəstəxanalarda vaxtında karantinə alınması alqışlanan addımdır.